Akşamı xeyir Qurban bəy. Sevinc Osman qızı yasa batıbdır. Elə bil ən əziz adamlarını itiribdir. Bir tək Sevinc Osman qızı yox, o Avropadan o tərbiyəsiz, əxlaqsız gədələrin hamısı. Mən bilmirəm bu Qarabağın Xankəndinin azad olması bunlara nə lazım idi ki? Yəni Xankəndi ermənilərdə qalmalı idi. Bir şeir yazdım, icazənlə onu oxuyum. Baxışından zəhər, zəhqum tökülür. Nəyə oxşarsan, ay Osman qızı? Gözlərindən kin, küdurət tökülür. Nifrət qoxuyursan, ay Osman qızı. Mənfur qadın, aç qüsurlu gözünü. Nə karəsən, kim sayarsan özünü? Etnik təmizləmə, böhtan sözünü. Bir erməni, bir də Tural Sadıqlı, bir də sən deyirsən, ay Osman qızı. Ar olsun namus qeyrəti atana. Sahibsiz qadın tək ara qatana, vətəni tula payına satana, dığalara bu sevginlə atana lənət oxudursan, ay Osman qızı. Avropada tərbiyəsiz gədələr, efirindən gəlir hədyan hədələr, sanki hamısı sənə yengədilər, xalq qınar sizin kimi arsızı, odla oynarsız, ay Osman qızı. Gileylenme sen Nikol Paşin yandan. Emin, dayın, Serkisyan köçer yandan. Kohumların köçtüler Karabağ'dan. Ahır gamın olsun, kalma narazı. İblissen, şeytansan, ay Osman kızı. Gecen xeyre kalsın, Kurban Bey. Məsləhət olsa səsləndirərsiz. Sağ olun.